Salam dəyərli futbol sevərlər, dəyərli Qarabağ sevərlər. Ekrana yaxın oturun. Bu ayın ən əla verilişini indi sizlərə təqdim edəcəm. Bildiyiniz kimi Qarabağ Avropa Liqasının qrup mərhələsində ekranda gördüyünüz 3 komandaya qarşı 6 oyun keçirəcək. Bəs biz bu rəqiblərimizi tanıyırıqmı? Bu komandalarla ümumi tanışlıq verəcəm bu verilişdə sizlərə. Bildiyiniz kimi qrup mərhələsində Qarabağ komandası Olympiakos, Freiburg və Nant komandaları ilə bərabər üzr istəyirəm, C qrupunda yer alıb, ekranda da görürsünüz hal-hazırda qruplara, digər komandalarında yer aldığı qruplara baxa bilərsiniz. Mən isə bugün qruplardan yox, sizlərə Qarabağ komandasının rəqiblərindən danışacağım, dəyərli izləyicilər. Bir-bir məlumatları sizin nəzərinizə çatdırdıqca ekranda həmin statistikalarda sizlərə göstərəcəm. C qrupunda 4 komanda yer alır. Qarabağ, Olympiakos, Freiburg, Nant komandaları. Qarabağ Azərbaycan, Olympiakos Yunanistan, Freiburg isə Almaniya klubudur. Nant isə Fransa klubudur, dəyərli izləyicilər. Yaranma tarixlərinə nəzər yetirdikdə görürük ki, Qarabağ komandası 1951-ci ildə, Olympiakos komandası 1925-ci ildə, bir əsrə az qalıb bu komandanın yaşı tam olacaq, bir əsrlik bir komandadır təqribən. Almaniyanın Freiburg komandası artıq bir əsrdən çox yaş var, 1904-cü ildə yaradılıb bu klub. Fransanın Nant klubu isə 1943-cü ildə yaradılıb. Klubların çempionluq sayına baxdıqda ölkə çempionu kimi Qarabağ komandası 9 dəfə ölkə çempionu olub, 7 dəfə Azərbaycan kubokunu əldə edib. Olympiakos 47 dəfə Yunanistan çempionu olub, 28 dəfə Yunanistan kubokunu əldə edib. Freiburg komandası isə bütün bu klublardan daha qədim klub olmasına baxmayaraq Almaniya əsas Bundesligasının qalibi olmayıb və Almaniya kubokunu əldə edə bilməyib. Fransanın Nant klubu isə 8 dəfə Fransa çempionu olub və 4 dəfə Fransa kubokunu əldə edib. Bundan əlavə Nant komandası Fransa futbol məktəblərindən biri sayılır. Və onu da xatırladım ki, bu məlumatları sizə verdikcə sonda sizə qeyri-adi heç bir yerdə görə bilməyəcəyiniz məlumatları da çatdıracağam. Ona görə də sona qədər videonu izləyin. Bu arada dəstək üçün videonu da bəyənib paylaşmağınızı və şərhlər bölümündə fikirlərinizi yazmağınızı bir rica edirəm. Komandaların statistikalarının nəzər yetirdikcə öz fikirlərinizi də şərhlər bölümündə yazın, dəyərli izləyicilər. Gəlin nəzər yetirək klub rəngləri. Qarabağda ağ göy, Olympiakosda ağ qırmızı, Almaniya klubu Freiburgda isə qırmızı qara, Fransa klubundan da isə sarı yaşıldır. Stadionlarına diqqət yetirdikdə Qarabağ komandası 2 stadionda çıxış edir bildiyiniz kimi, ancaq qrup oyunlarında Tofiq Bəhrimov stadionda çıxış etdiyi üçün Tofiq Bəhrimov stadionu da bura daxil etmişəm. Əsas stadionları Azərsun Arenadır ki, 5800 Azərkeş tutumuna malikdir. Tofiq Bəhrimov stadionu isə ekranda da gördüyünüz kimi 31200 Azərkeş tutumuna malikdir. Yunanistanın stadionun adı isə Karaiskakis adlanır və 32115 Azərkeş tutumuna malikdir. Freiburg komandasının Azərkeş tutumu, daha doğrusu stadionunun Azərkeş tutumu 34700 Azərkeş tutumuna malikdir və Avropa Park adlanır bu stadion. Nant komandası Fransanın Nant komandasının Beaujolais deməli stadionu 37463 Azərkeş tutumuna malikdir ki, bu komandalar arasında ən çox Azərkeş tutumlu stadion məhz Nant komandasına aiddir. Komandaların ümumi transfer dəyərinə gəldikdə, yəni klubun ümumi transfer dəyərinə gəldikdə, Qarabağ komandası digərlərindən çox geri qalır bu göstəricidə. Belə ki, hal-hazırda hələ İbrahim Əvadicinin də gedişi var, ondan sonra daha da aşağı düşəcək. Ancaq indiki hal üçün ümumi transfer dəyəri 14 milyon 80 min avrodur. Rəqib komandalardan Yunanistanın ümumi transfer, Yunanistan təmsilçisi Olympiakosun ümumi transfer dəyəri
119 milyon 150 min avrodur. Freiburg'un ümumi transfer değeri 150 milyon 350 min avrodur. Nantes'ın ümumi transfer değeri 94 milyon 300 min avrodur. Gördüğünüz kimi rəqib komandaların futbolcularının ümumi transfer değeri Qarabağın futbolcularının ümumi transfer değerinden 10-15 dəfə çoxdur. Xatırladım ki, Surix, Ferencvaros komandalarında Qarabağdan futbolcuların ümumi transfer değeri çox idi. Ancaq təqribən 4 dəfə, 5 dəfə, bəzilərində 3 dəfə çox idi. Amma bu qrupda daha ciddi rəqiblərin olduğunu görürük. Ən bahalı futbolcular haqqında danışanda nə qədər təhlükəli futbolcuların yer aldığını da sizlərin nəzərinizə çatdıracağım. Avrokuboklarda uğurlarına diqqət yetirək komandaların ən çox uğur qazanmış komandalar hansılardır? Baxmayaraq ki, Qarabağ komandasının ümumi transfer dəyəri, futbolcuların ümumi transfer dəyəri digər komandalardan çox aşağıdır. Ancaq Çempionlar Liqasının qrup mərhələsində bir dəfə oynamağı bacarıb, ən yaxşı göstərici Qarabağ üçün məhz bu sayılır Çempionlar Liqasının qrupunda oynamaq. Düzdür, Konferans Liqasının qrupundan playoff mərhələsinə yüksəlib, ancaq nəzərə alsaq ki, Çempionlar Liqasının qrup mərhələsində çıxış etmək, Konferans Liqasının playoff mərhələsində çıxış etməkdən daha yüksək nəticə sayılmalıdır. Çünki bitənin ən mötəbər turniri məhz Çempionlar Liqasının sayılır. Rəqib komandalara diqqət yetirək, Yunanistan təmsilçisi Olympiakos 4-1 finala qədər Çempionlar Liqasında irəliləyə bilib və burada Juventusla qarşılaşıb. Juventusa məğlub olaraq Çempionlar Liqasına əlvida deyib. Çox maraqlı faktlardan biri də Nantes komandasında Çempionlar Liqasının yarım finalına qədər irəliləməyi bacarıb. Finalın bir addımlığında Nantes komandası da Juventus komandasına məğlub olub. Gördüyünüz kimi Olympiakos və Nant komandalarının ikisinin də qarşısını, daha uğurlu çıxış etməsinin qarşısını Juventus komandası alıb. Freiburg komandasının isə ən yaxşı göstəricisi Avropa Liqasının qrup mərhələsinə düşmək olub ki, səhv etmirəmsə bu 1995 və 2001-ci illərdə baş verib və üçüncü dəfə bu dəfə qrup mərhələsinə düşür. Bu dəfə daha ciddi nəticələr əldə edəcəyi gözləniləndir. Çünki klub daha ciddi transferlər edib, artıq yaxşı nəticələr göstərməyə başlayıb. Ən bahalı futbolcularına gəldikdə, Qarabağın ən bahalı futbolcusu hal-hazırda, yəni ki, əvvəlki verilişlərimizdən də məlumatınız var, Kadi Borges'dir. Kadi Borges'in ümumi transfer dəyəri hal-hazırda 1,2 milyon avrodur, Braziliyalı futbolcudur. 170 santimetr boyu var, 28 yaşa malikdir. Rəqib komandaların ən bahalı futbolcularına diqqət yetirək, dəyərli izləyicilər, Mari Kamara, yarım müdafiəçi Olympiakosda 11 milyon avro qiymətində dəyərləndirilir. Qvineyalı futbolcudur, 182 santimetr boya malikdir və 25 yaşı var. Almaniya komandası Freiburg'un heyətində isə bir neçə bahalı futbolcular var ki, onlar arasında ən bahalı futbolcular 18 milyon avro dəyərində qiymətləndirilən Matthias Ginter və Philipp Lienhardt adlı futbolculardır ki, bunlardan biri, yəni Ginter Almaniyalı, Lienhardt isə Avstraliyalı futbolçudur. Gördüyünüz kimi ekranda da Matthias Ginter'i yerləşdirmişəm. Çünki bu futbolçu zamanında Bayern München Gladbach'da çıxış edərkən 35 milyon avro dəyərində qiymətləndirilirdi və kifayət qədər güclü futbolçudur. Xatırladım ki, sizə Konferans Liqasında Basel'lə çıxışımızda Basel'dən üstün oynasaq da iki oyunda da ancaq bir oyunda heçcə əldə etmişdik, bir oyunda isə Basel komandasına məğlub olmuşuq. Səhv edəməsə 3-0 hesabı ilə məğlub olduq Basel komandasına və oyunun taleyini Amaral adlı futbolcu həll etmişdi. 10 milyon dəyərləndi, qiymətləndirilirdi. Gördüyünüz kimi usta futbolcular baxmayaraq ki, komanda şəklində Basel komandası Qarabağdan geri qalsa da usta futbolcular öz fərdi istedadları hesabına komandalarına qələbə gətirə bilirlər ki, Freiburg'un heyətində bir neçə belə futbolcular var ki, onların da dəyərləri 15-18 milyon
avro qiymətində dəyərləndirilir. Nant komandasında isə Alban Laufan 18 milyon avro dəyərində qiymətləndirilir. Bəzi mənbələrdə bu 16 milyon kimi də göstərilir dəyərli izləyicilər. Hər halda ekranda 18 milyon yazmışam, ancaq 16 milyon dəyərində də göstərilir. Bundan əlavə Nantın 10 nömrəli futbolçusu Ludovic Blas da 16 milyon qiymətində dəyərlidir. Bundan əlavə Moses Simon 10 milyon qiymətində dəyərləndirilir. Yəni kifayət qədər bahalı futbolçular var. Və ekranda adını yerləşdirdiyim Alban Lefond Fransa komandası Nantın həm qatıcı, həm də kapitandır dəyərli izləyicilər. Bunu da bir daha sizin nəzərinizə çatdırım. 23 yaşı var bu futbolçunun və 196 sm boya malikdir. Baş məşqçilərə gəldikdə Qurban Qurbanovu yəqin ki, bütün Qarabağ azərkeşləri yaxşı tanıyır. Əslən, azərbaycanlıdır və Azərbaycan vətəndaşıdır. Hal-hazırda 50 yaşı var, 2008-ci ildən Qarabağla çalışır, 2025-ci ilə qədər Qarabağla müqaviləsi var. Məşqçilik əmsalı 1,91%-ə bərabərdir. UEFA Pro lisensiyasına malikdir. Texniki düzülüş adətən 4-2-3-1 texniki düzülüşündən istifadə edir. Olympiakos komandasının gənc baş məşqçi, cavan baş məşqçi Carlos Corberan İspaniyalı baş məşqçidir. 39 yaşı var. 2022-ci ildə, yəni bu il Olympiakosun başına gətirilib və 2024-cü ilə qədər müqaviləsi var. Məşqçilik əmsalı 2.2, yəni 2.120 dəyərləndirilir və texniki düzülüş 4-3-3 texniki düzülüşündən daha çox istifadə edir. Almaniya təmsilçisi Freiburgun baş məşqçisi Christian Strich Almaniyalıdır, 57 yaşı var, 2011-ci ildən məhz Freiburg komandası ilə çalışır, getdikcə nəticələri əldə etməyə başlayıb, artıq 2011-ci ildən 2023-cü ilə qədər bu komandanın uğurları üçün çalışacaq. Ən azı. Ondan sonra müqavilə müddəti artıra bilər. Məşqçilik əmsalı 2,40%-a bərabərdir. Əsasən 4-4-2 texniki düzülüşündən istifadə edir. Fransanın Nant klubunun baş məşqçisi Antonio Combare bu baş məşqçisi bir müddət PSG-də çalışırdı, səhv etmirəmsə. Hal-hazırda 56 yaşı var. Fransa vətəndaşıdır. 2021-ci ildən, keçən ildən bu klubla çalışır, Nant komandası ilə çalışır və gəldiyi il artıq Fransa çempionatında öz iddiasını ortaya qoyub və Avropa Liqasının qrup mərhələsinə düşməyi də bacarıb. 2023-cü ilə qədər Nant komandası ilə müqaviləsi var. Məşqçilik əmsalı 1-ə bərabərdir. Gördüyünüz kimi Qurban Qurbanovdan çox aşağıdır məşqçilik əmsalı. Ancaq qeyd edim ki, bu məşqçilərin hər biri UEFA-nın pro lisensiyasına malik məşqçilərdir. Texniki düzülüş adətən 4-2-1-3-1 düzülüşündən istifadə edir. Oyunun gedişatında 4-3-3 düzülüşünə də keçir bəzən dəyərli izləyicilər. Ümumi məlumatları çatdırdım sizə dəyərli dostlar. Qarabağ komandasının rəqibləri haqqında bir-bir sizlərlə həm söhbət olacağam. Belə ki, ilk oyunumuz Almaniyada keçiriləcək ayın 8-də saat 23:00-da Freiburg komandasına qarşı və növbəti verilişimiz də Freiburg komandası haqqında olacaq. Freiburg komandasından müxtəlif kadrları nümayiş etdirib Qarabağa qarşı nə qədər etkili ola biləcəyini sizlərlə müzakirə edəcəyik, öz təxmin və proqnozlarımızı, araşdırmalarımızı, analizlərimizi sizlərə təqdim edəcəyik. Siz öz fikirlərinizi şərhlər bölümündə yaza bilərsiniz. Videonu bəyənin, dəstəyinizi bildirin. Bütün əziyyətləri sizinlər üçün çəkdik və qrup mərhələsində çıxış edən digər qruplarda, komandalarda qruplar şəklində sizlərə təqdim edəcəm. Bir daha istəsəniz videoya pauza verib həmin komandalarla yaxından tanış ola bilərsiniz. Bugünlük bu qədər. Videonu bəyənin, dostlarınıza kanalımızı hökmən önərin, şərhlər bölümündə fikirlərinizi yazın. Kanala abunə olun, 30 min abunə artıq oldu kanalımız. Demək olar ki, az qalıb, sayılı abunə sayıları qalıb ki, 30 min tamamlansın. Dəstək olun, dəyərli izləyicilər, abunə olun, bildirişlər açın ki, növbəti daha maraqlı verilişlərimizdən xəbəriniz olsun.
İndi isə sizə mən sağ ol deyirəm. Görüşəcəyik növbəti verilişdə.